Salam, xoş gəltdik sizləri, əziz dostlar. Hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, dəyərli həmvətənlər. Bildiyiniz kimi, hər dəfə sizlərə yeni, maraqlı, xoşunuza gələcək, zövqünüzə yaxuşacaq şeirlər, qəzəllər, təmsillər, içməkli sözlər, midri kəlamlar, deyimlər yazaraq təqdim etməyə çalışıram. İnanıram ki, təqdim etdiyim bu şeirlər xoşunuza gəlir, bəyənirsiniz. Əziz dostlar, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Əziz dostlar, hörmətli şeirsevərlər, əgər təqdim etdiyim bu şeirlərin sizlərə az da olsa faydası toxunursa, bu şeirlərdən az da olsa zövq ala bilirsinizsə, demək hələ ki Yazmağa, oxumağa və dinləməyə dəyər. Əziz dostlar, bu dəfə sizlərə yazdığım iki qəzəli təqdim etməyə çalışacağam. İlk təqdim edəcəyim qəzəl belə adlanır: Mən də vətən şairiyəm. Dər sözü də arif olub hər sözü gendən qanana, dosta sadiq olana, millətə candan yanana, Demə mərdi məzara, anadana haqqı danana, yada şironlu gedib özünü Allah sanana. Bu vətən torpağının mən də gözəl şairiyəm, həm həqiqətə aşiq, həm də gözəl şairiyəm. Qarabağ çən çox igidlər torpağı soladı qanınla. Şəhidlik zirvəsinə qalxdı adınla və sanınla. Bu canım Vətəni çox sevdi canından, sevdişcə gözəl vətəni, əl çəkdi canından. Bu vətən torpağının mən də gözəl şairiyəm, həm həqiqət haşigə, həm də gəzər şairiyəm. Şeir adlı saltanatın həm pələnji, həm şiriyəm. Söz xeyridarı yazar, həm də sənətkar biliyəm. Hələ ki ölməmişəm, həm sağam. Həm də diriyəm, ilqaram, həkim müəllim, həm də şair biriyəm. Bu vətən torpağının mən də gözəl şairiyəm, həm həqiqət aşığı, həm də qəzəl şairiəm. Əziz dostlar, hörmətli izləyicilər, növbəti oxuyacağım qəzəl belə adlanır: Azərbaycan oxusun. Nər şairin sənətidir, şeirdən çaləng toxusun. Bu gözəl şeirlərin çoxdan məst edib çoxusun. Hüsnünə valeh olur, itirir güllər qoxusun. Aldan dillərə əzbəri, qoy bütün alam oxusun. O məki vəsf etdiyin Azərbaycan gözəlləri, ucaldı peykəlini, rəsminə xalça toxusun. Şair, gəlcəhd eləmə yazdığın bu qəzəlləri Dinləsən, like eləsən, Azərbaycanı oxusun. Şairin şeirləri bilki onun haqq səsidir. Möhtəşəm qəzəlləri ruhudur, həm nəfəsidir. Vətənin şairləri şeiriyyətin zirvəsidir. Unutduq Elqarezi təkcə bu xalqın bəsidir. Çox sağ olun əziz dostlar, dinlədiyiniz üçün təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, bəyəndiyiniz şeirləri like etməyi və YouTube-da İlqarunuslu kanalına abunə olmağı da unutmayın. Çox sağ olun, təşəkkür edirəm.